Bürçüler üzere Mart ayının astroloji prognozları. Koç bürcü. Size az aidiyatı olsa da, bu ay taşınmaz əmlak algı satxısı ilə məşğul olmaq çox uğurludur. Yeni obyekt götürmək, torpaq sahəsi əldə etmək, mənzil satmaq və ya almaq planınız varsa, dayanmağa dəyməz. Bu istiqamətdə bütün imkanlarınızdan istifadə edin. İş yerində isə rəhbərlərinizlə mülayim davranmağa çalışın. İlk 10 gündə fiziki cəhətdən yorğun olsanız da, Martın digər günlərindən razı qalacaqsınız. Həm də nəzərə alaq ki, Martın 20-sindən artıq öz bürcünü start götürəcək saat 13:37-də Bakı vaxtı ilə. Bu da sizin şansınızı, potensialınızı, enerjinizi daha da artıracaq. Novruz qabağı ürəyinizcə olan adamlarla rastlaşacaqsınız ki, bu da neçə vaxtdan bəri yığılıb qalmış problemlərinizin həllini sürətləndirəcək. Amma gərək sizə aidiyyatı olmayan məsrəflərə enerji itirməyəsiniz. Böyük məbləğdə borç götürmək və ya vermək o qədər də uğurlu deyil. Siyasi məsələlərə ciddi şəkildə girişməyin. Niyəsini ayın sonlarında başa düşəcəksiniz. Buğa bürcü. Bəri başdan əmin olun ki, qarşınızda duran bu ayın şəxsi taleyinizdə rolu böyük olacaq və öküz ilinin ləzzətini məhz indi hiss edəcəksiniz. Yəni, bu dövrdən etibarən hiss edəcəksiniz. Uğurlu səfərlər, yeni tanışlıqlar, şəxsi büdcənizdə baş qaldıran müsbət dönüş mövcud gərginliyinizi azaltmaq üçün ən yaxşı vasitə olacaq. Novruza qədər işgüzar sövdələşmələri artırmaq, daşınmaz əmlak alqı-satqısı ilə məşğul olmaq gələcək perspektivləriniz üçün böyük səmərə verə bilər. Həmkarlarınızla dil tapın və unutmayın ki, həyatda bəzən elə hallar olur ki, itki gəlirdən üstün olur. Bunu heç də hər kəs aydın şəkildə başa düşməsə də, özünüz bunu dərk etməlisiniz. Ailə-sevgi münasibətlərində hər şey zövqünüzlə uyğunluq təşkil etdiyindən bu barədə proqnoz verməyə də əsas görmürük. Bayramdan dərhal sonra gözlənmədiyiniz istiqamətdən dəfələrlə sevindiriləcəksiniz. Həmin ərəfədə qarşılaşacağınız hadisələrin aqibəti çıxardığınız qərarlardan birbaşa asılı olacaq. Odur ki, reallığa obyektiv qiymət verməyə çalışın. Əkizlər bürcü. Mart gəldi, dərd gəldi məsəlini qulağınıza sırğa edib bu ayın psixoloji gərginliyindən qurtulmağa çalışın. Həyatınız üçün əhəmiyyətli və həlledici olan heç bir işi bu arada hərəkətə gətirməyin. Yaxşı olar ki, Mart ərzində yalnız adi işlərin həlli ilə məşğul olasınız. Gələcəyə tam ümidlə baxın ki, Tanrı da sizi sevindirsin. Dar düşüncəli insanlara əhəmiyyətsiz yanaşın və anlayın ki, onlar sizə ilahidən gələn bir sınaqdır. Qohumlarınızla müntəzəm əlaqə saxlayın, hal-əhval tutun, münasibətlərdə səxavətli olun. Ulduzlar Novruz ərəfəsində maraqlı situasiyaların iştirakçısına çevriləcəyinizi proqnozlaşdırır. Hansısa şəxsi probleminizi qabartmaqdansa, daha bəşəri ideyalarla məşğul olun. İnşallah, Mart çıxdı, dərd çıxdı deyə də biləcəksiniz. Astroloji göstəricilər məsləhət görür ki, əsas üstünlüyü sevgiyə, münasibətlərə yönəldəsiniz. Maddi problemləriniz isə ayın 25-nə qədər qaydasını düşməlidir. Xərçəng bürcü. Fəaliyyətinizdə yaz şuxluğu olmasa da, yaxın ünsiyyətdə olduğunuz insanların əksəriyyəti problemlərinizin həllində böyük rol oynayacaqlar. Bu, çıxardığınız qərarlardan, atdığınız addımlardan birbaşa asılı olacaq. Ayın ilk yarısında maliyyə məsələləri uğurla həllini tapacaq. Novruzdan sonra isə nəzərdə tutduğunuz əksər sahələrdə irəliləyişlərə nail olacaqsınız. Həmkarlarınızla ünsiyyətdə obyektiv olun. Öz müsahiblərinizə bacardığınız qədər güzəştə gedin. Çərşənbə axşamlarında müqəddəs ziyarətgahlara mütləq baş çəkin. Bahar barışıq tərəfdarıdır. Bəlkə elə ilk addımı da özünüz atasınız. Bunun öhdəsindən gəlsəniz, ulduzlar sizə çox məsələlərdə yardımcı olacaq. Siyasətə qarışmaq başınızı ağrıda bilər. Yaxşı anlayırsınız ki, bu iş sizlik deyil. Üstəlik, qarşınızda siyasətdən daha vacib məsələlər durur ki, onu da proqnozun önündə, əvvəlində söylədim.
Şirbürcü. Karşınızda müəmmalı bir ay durur. Ona göre de analitik zekanızı işe salmalısınız. Təhliller zamanı xırda bir yanlışlığınız sonraki müddət üçün ciddi bir əngələ çevrilə bilər. Düzdür, ayın 13-nə qədər nəzərdə tutduğunuz planları reallaşdırmaqda heç bir problemlə rastlaşmayacaqsınız. Buna baxmayaraq sonraki müddətdə ehtiyatlı olmalısınız. Çərşənbə axşamlarını, Novruz gecəsini yalnız öz ocağınızda, öz ailənizlə birlikdə keçirin. Bu il sizə qonaq çağırmaq daha çox düşür, nəinki qonaq getmək. Boş vaxt itirməkdən qorxun, axı illər sürətlə keçir. Həqiqətə yaxın olan arzularla yaşayın. Paxıl və bədxah adamlara fikir verməyin. Ayın sonuna qədər görəcəyiniz işləri ilk həftədə planlaşdırın, yəni 1-7 mart aralığında. Bayrama qədərsə uzaq səfərə çıxma fikrinizi təxirə salın. Martın son 10 günlüyündə müxtəlif ünvanlara baş çəkməklə maddi və mənəvi rahatlıq qazana biləcəksiniz. Bununla daxil gərginliyiniz də xeyli səngiyəcək. Qız bürcü. Sizə bildirilən iradları özünüzə qarşı qərəz kimi qəbul etməyin. Əksinə, hər bir tənqiddən sonra qüsurlarınızı düzəltməyə və daha da inkişaf etməyə, ünsiyyət məsələlərində mülayim və mərhəmətli olmağa çalışın. Bildiyiniz kimi Mart da barışıq və güzəşt aydır. Bunu nəzərə alıb ilaxır çərşənbəyə qədər, yəni Martın 16-sına qədər iradənizi gücləndirib konkret hərəkətə keçin. Göy qübbəsi həmin müddətdə varlanma ehtimalınızın yüksək olduğunu da bəyan edir. Bu səbəbdən ümid bağladığınız bütün istiqamətlərə başvurun ki, kisəniz boş qalmasın. Yeni görüşlərdən yayınmayın. Səhhətinizlə bağlı ciddi problem olmadığından qarşıya qoyduğunuz istənilən işə yüksək ovqatla başlayacaqsınız. 23-27 mart arası maraqlı bir təklif alacağınız da gözlənilir. Çalışın ki, imtina etməyəsiniz. Ailə üzvlərinizlə, xüsusən də sevdiyiniz adamla münasibətləri qaydasına salmaq istəyirsinizsə, güzəştə gedin. Unutmayın ki, həmişə kəsə yolla getmək olmur. Yersiz emosiyalarınızı cilovlayın. İşiniz tərsə düşəndə doyunca yemək yeyin. Çünki sizdə tali yüklü məsələlərin həlli gülməli də olsa, mədədən başlayır. Tərəzi bürcü. Olduqca əhəmiyyətli ərəfədir. Hansısa böyük bir işinizi həyata keçirməkdə şans qazanacaqsınız. Bununla yanaşı, perspektivli görüşləriniz də mümkündür. Ümumiyyətlə, astroloji göstəricilər ay ərzində işlərinizin rəvan gedəcəyinə işarə edir. Hətta cəhd etdiyiniz təqdirdə maddi durumunuz da yaxşılaşa bilər. Novruza yaxın maraqlı görüş və sövdələşmələriniz mümkündür. 11-13 mart arası əsəblərinizi cilovlaya bilsəniz, qalan müddətdə ovqatınız xoş olacaq. Bayram günlərində isə boş dayanmayın. Mühüm adamlara baş çəkin ki, ulduzlar sizə sevinç bəxş etsin. Pul xərcləməkdən qorxmayın. Qoç bürcü start götürəndən sonra isə, yəni martın 20-sindən sonra isə, yalnız münasibətlər zəminində uğurlarınız olacaq. Çünki son 10 günlük fəaliyyət üçün sərfəli vaxt deyil. Həmin ərəfədə insanlara qarşı unutqanlığınızı dəf edin, daha çox istirahətə yer verin. Tanrını, necə deyərlər, başınızın üstündə hiss edin. Əqrəb bürcü. Bir çox məsələlərdə ciddi mərhələdən keçməli olacaqsınız, xüsusən də Novruza qədər olan dövrdə taleyinizin bəlkə də sonrakı 5 ilinin aqibəti həll olunacaq. Deməli, ixtiyarınızda olan bu ərəfədə maksimum uzaq görənlik və ehtiyatlılıq lazım gələcək. Riskli işlərin həllini təxirə salın, onsuz da ulduzların düzümü bu istiqamətdə müvəffəqiyyətə yetişəcəyinizə təminat vermir. Bayram günlərində yaxınlarınıza baş çəkin. Bahar bayramından sonra ümumi əhvalınızda gərginlik və hövsələsizlik nəzərə çarpa bilər. Bu amili nəzərə alıb risk və mübahisələrdən uzaq olmalısınız. Tələsik qərar çıxarmayın. Çalışın ki, cılız adamlara görə enerjinizi itirməyəsiniz. Yalnız etibarlı şəxslərlə əlaqə yaradın. Hər bir müsahibinizlə sadə dildə danışın ki, rəğbət qazanasınız. Üzərinizə düşən hər hansı vəzifəni başqalarının hesabına həll etməyə çalışmayın. Oxatan bürcü.
Ayın ümumi mənzərəsi qənaət bəxş olsa da, bəzi vacib məsələlərdə həll edici qərarı özünüz çıxarmalısınız. Xüsusən də Novruz ərəfəsində uzaq görənliyə ehtiyacınız olacaq. Şəxsi büdcənizi artırmaq üçün geniş imkanlar qazansanız da, bu istiqamətdə mübahisəsiz də keçinməyəcəksiniz. Martın ilk 10 günlüyündə səbirsiz və əsəbi olacağınız mümkündür. Bu isə daha çox ətrafınızdakıların sizin kimi olmamasından irəli gələcək. Amma unutmayın ki, hər kəsin öz xarakteri var və reallığa düzgün yanaşmaq lazımdır. Kobud adamlara qarşı sərt olun. Hər bir münaqişədən uzaq olmağa çalışın. Rəqib və düşmənlərinizdən qisas almaqdansa, yarımçıq planlarınızı yekunlaşdırın. Ailə sevgi münasibətlərində səbirli və mülayim olun. Bayram günlərini əyalətlərimizdə keçirməyiniz sizə rahatlıq gətirə bilər. Çoxdan görmədiyiniz doğmalarınıza da mütləq baş çəkin. Oğlaq bürcü. Əgər mömin adamsınızsa, mart ayından çox razı qalacaqsınız. Çünki astroloji göstəricilər sizdən ay ərzində Allahını tanımaq, bəd işlərdən uzaq olmaq, zikir və dualar etmək, sədəqə vermək tələb edir. Bir sözlə, Allahınızı tanısanız, bütün işləriniz səmərəli şəkildə cərəyan edəcək, xoşxasiyyət adamlarla rastlaşacaqsınız. Ziyarətə getməyi də unutmayın. 9-19 mart aralığında yaxşı olar ki, əsas diqqətinizi sevgi amilinə yönəldəsiniz. Bu, rahatlığınızı təmin etməklə bahəm, növbəti günlər üçün də sevindirici məqamlarla üzləşəcəyinizə təminat verəcək. Hazır ki, enerjinizi mövcud reallıqdan çıxış yolu tapmağa həsr edin. Qəlbi qara, yalancı və şübhəli adamlarla ünsiyyəti azaltmağa çalışın. Bu səbəbdən də bələd olmadığınız insanların sözləri ilə oturub durmayın. Daha çox öz qərarlarınızla hərəkət edin. Boş şeylərə görə pul xərcləməyin. Novruzdan sonra səhhətinizin qayğısına qalın. Su tökən bürcü. Adətən səmərəsiz işlərlə məşğul olmursunuz, amma bu ay sizi belə bir müstəviyə çəkməyə çalışacaqlar. Odur ki, haqqınızda yazılan, yəni deyilən bu proqnozu dinləyən kimi tədbir görməli, ağlınız kəsməyən adamların təklif və dəvətlərindən imtina etməlisiniz. Əgər Qadınlar Bayramına qədər sükanı bək saxlasanız, sonrakı günlərə tamamilə nəzarət edə biləcəksiniz. Martın ikinci 10 günlüyündə ulduzlar şəxsi büdcənizin yaxşılaşması üçün çalışacaqlar. İmkan daxilində siz də onlara qoşulun, necə deyərlər. Boş məsrəflərə xərç qoymayın. Bundan başqa perspektivli təkliflər də ala bilərsiniz. Novruzdan sonrakı müddət isə o qədər də uğurlu vaxt deyil. Bir tərəfdən qarşılıqlı münasibətlərdə gərginlik, digər tərəfdən isə bəzi cəhdlərinizin boşa çıxması ovqatınıza mənfi təsir edə bilər. Mübarək Peyğəmbərimiz də buyurub ki, əgər hansısa bir işə görə ürəyinizdə şübhə yaransa, o işdən dərhal uzaqlaşın. Bax, siz də şübhə və tərəddüd dolu bütün məsələlərdən uzaq durmalısınız. Daha çox sevgidə güzəştə gedin. Balıqlar bürcü. Ayın ilk həftəsində ümumi süslük sizi tərk etməyəcək. Amma bu heç də sizi ruhdan salmamalı, pasivliyinizə səbəb olmamalıdır. Çünki mövcud durumunuzdakı gərginliyi aradan qaldırmaq üçün sizə kömək edənlər tapılacaq. Üstəlik də nəzərə alsaq ki, deyilən ərəfədə hakim bürc özünüz olacaqsınız, deməli bu daha da asan olacaq. Odur ki, başlıca vəzifəniz qəlbən nişbin və taktikalı olmaqdır. Martın 9-undan sonra isə sizi mühüm işlər gözləyəcək. Hətta səhhətinizdə gərginlik müşahidə olunsa belə, bu işgüzar görüşlərinizə, obyektiv qərar çıxarmağınıza mane olmayacaq. Novruza yaxın qarşılıqlı münasibətlər zəminində xoş nüanslar gözlənilir. Ola bilsin ki, bu istiqamətdə yeni mərhələyə qədəm qoyasınız. Paralel olaraq bir neçə işlə məşğulluğa və mənasız sövdələşmələrə son qoyun. Bayram günlərində qonaq getməkdən daha çox qonaq qəbul edin. Maddi cəhətdən narahat olmayın, lazım olanda gəlir də gələcək. Məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.